Xətai rayon üzrə təmirə ehtiyacı olan ümumi uzunluğu 11,4 kilometr təşkil edən küçə və yolda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən təmir tikinti işləri davam etdirilir. Bu çərçivədə Kazımağa Kərimov və Xudu Məmmədov küçələri əsaslı şəkildə təmir edilir. Uzunluğu 2,1 kilometr, eni ortalama 8-10 metr təşkil edən Kazımağa Kərimov küçəsi uzun müddət istismar olunduğundan gediş-gəlişdə, xüsusən payız-qış mövsümündə problemlərə səbəb olurdu. Hərəkətin rahat və təhlükəsizliyini təmin etmirdi. Məhz bu səbəbdən aparılan yenidən qurma işləri çərçivəsində küçə boyu köhnə asfalt-beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Zəruri olan yerlərdə yararsız qrund qazılaraq çıxarılıb, əks dolğu işləri icra olunub. Hazırda küçəyə yeni asfalt-beton örtüyünün döşənməsi işləri son mərhələdə olmaqla icra olunur. Təmir zamanı küçə boyu zəruri olan yerlərdə piyada səkiləri bərpa olunub. Səkilərin hərəkət hissəsi asfaltlanıb. Təmir işlərinin aparıldığı ərazidə köhnə səki daşları yenisi ilə əvəz edilib. Asfaltlanma işləri bitdikdən sonra Xudu Məmmədov küçəsi zəruri yol nişanları, üfüqi nişanlanma xətləri və piyada zolaqları ilə təmin olunaraq müasir görkəmdə vətəndaşların istifadəsinə veriləcək. İnşaat norma və qaydaların tələblərinə əsasən aparılan işlər agentliyin rəhbərliyinin şəxsi nəzarəti altındadır. İşlərin vaxtında yekunlaşdırılması üçün söz gedən ərazilərə lazımi sayda canlı qüvvə və texnikə cəlb edilib. Sözsüz ki, cari ildə investisiya proqramına uyğun olaraq Xətai rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Ümumiyyətli isə agentlik tərəfindən Xətai rayonu ərazisində 2019-2020-ci illər ərzində ümumi uzunluğu 41,5 km uzunluğunda olan 32 adda küçə və yolda təmir tikinti işləri görülüb.